Damlan Eşliyatı, 1. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 21, sual 11. Bu sualımız cedveller bölmesine aittir. Bize 2 adet cedvel verilmiştir. Cedvelimizin əməl hissələrində şəkillər verildiğini görürük. Deməli, əməlləri biz özümüz müəyyən etməliyik. Qayda dəyişilməzdir. Yenə də sətirlər üzrə və sütunlar üzrə hər iki cədvəldəki ədədlərə nəzər salırıq, onların kəsişməsinə baxırıq. Sətirlər üzrə 6, sütunlar üzrə 2 ədədini götürürük. Əgər biz bu ədədlərə toplananlar kimi baxsaq, onların kəsişməsindəki ədədi alarıq. Çünki sətir və sütundakı ədədlərin nəticəsində onların kəsişməsindəki ədədi almalıyıq. Əgər 6 çıx 2 əməlini yerinə yetirsəydik, fərqdə 4 alınacaqdı. Bu zaman kəsişmədəki ədəd əldə olunmayacaqdı. Deməli, burada toplama əməli var və bu ədədlər toplananlardır. Məsələn, 5 və 3 ədədlərinin kəsişməsinə baxırıq, onların cəmini tapaq. 5 + 3 8-ə bərabər oldu və bu 2 ədədin kəsişməsində də 8 ədədi var. Deməli, bu birinci şəklimiz, yəni qarpız diliminə bənzəyən şəkil toplama əməlini ifadə edir. İndi isə ikinci cədvəlimizə baxaq. İkinci cədvəlimizdə şəkil fərqli olduğu üçün əməl də fərqli olacaqdır. Məsələn, 3 və 7 ədədlərinin kəsişməsinə baxaq, yəni qayda dəyişilməzdir. Yenə də sətirlər üzrə 1 ədəd, sütunlar üzrə 1 ədəd götürürük. Böyük ədəddən kiçik ədədi çıxaq. 7 çıx 3 bərabərdir 4-ə, kəsişmədə 4 ədədi var. 5 və 9-un kəsişməsinə baxaq. Yenə də sütunlar üzrə olan böyük ədəddən kiçik ədədi çıxırıq. 9 çıx 5 bərabərdir 4-ə, kəsişmədə 4 ədədi var. Deməli, burada da çıxma əməli mövcuddur. Ananas şəklinin yerinə də çıxma əməlini qeyd edirik. İndi isə əməlimizi yerinə yetirək. 8 + 1 çıx 5 bərabərdir. 8 + 1 9, 9 çıx 5 bərabərdir 4-ə. Deməli, sual bərabərdir 4-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.